Məryəm Kazımovanın nəvəsi balaca Yusif mikrosefaliya və beyin inkişafının ləngiməsi xəstəliyindən əziyyət çəkir. Ailənin maddi durumu olmadığından Yusif müalicə oluna bilmir. Mənim nəvəm Kazımov Yusif beyin inkişafından geri qalıb, yaşlarından, taküşlərindən geri qalıb. Bir yaş 5 aylıqdır. Mən bu böyük Kazımov Yusif böyüdükcən bu dərmanları da müalicəsi bahalıdır. Gücümüz çatmır. Oğlum heç bir yerdə işləmir. Oğlum 3-cü qrup əlildir. Bizim maddi durumumuz çox çətindir, vəziyyətimiz ağırdır, imkanımız yoxdur. Dərmanlardakı çəkin, baxın, yarı azca faizində, azcasını almışıq, çox dərmanını da ala bilməmişik. Hələ nə qədər dərmanları alınmayıb. Ala bilmirəm, gücüm çatmır, qüvvəm çatmır, özüm süpürgəçi işləyirəm. Yəni ki, elə bil, maddi durumumuz çox zəifdir, da imkanımız yoxdur. Mən də bu çatdıra bilmirəm. Mənim də maaşımla əlaqədar çatdıra bilmirəm. Oğlum da ki 110 manat pensiyalıdır, 3-cü qrupdur. Məryəm xanım başda Sumqayıt şəhər icra başçısı Zakir Fərəciv olmaqla bütün imkanlı şəxslərdən yardım gözləyir. Ümid edirik ki, icra başçısı ən qısa zamanda ailəyə gərəkən yardımı göstərəcək. Sumqayıt şəhərin icra başçısı Zakir Fərəcovdan xahiş edirəm. Azərbaycanın qeyrətli olanlarından, imkanlı şəxslərindən mənə yardım köməkliklərin əsir gəlməsinlər.